İlin sonuna qədər Bakı-Xıstafa-Bakı Bakı sürətli sərnişin qatarına Şəmkir rayonunun Dəllər stansiyasında dayanacaq veriləcək. Bunu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sözçüsü Sənübər Nəzarova bildirib. Həmin istiqamətdə ən çox tələbat Dəllər stansiyasındadır. Bunu nəzərə alaraq orada da qatarların dayanması üçün şərait yaradılacaq. İlk dəfə Dəllərə sürətli qatarla sərnişin daşıma həyata keçiriləcək deyə Nəzarova qeyd edib. Bu il martın 18-dən Bakı-Gəncə-Bakı istiqamətində hərəkət edən sürətli qatarın marşutu Axıstafa stansiyasına qədər uzadılıb.